Belarus prezidenti Aleksandr Lukaşenko İran prezidenti İbrahim Reisinin ölümündə Amerika Birləşmiş Ştatlarını günahlandırıb. Bu barədə Belta məlumat yayıb. Lukaşenko vurğulayıb ki, bu onun dövlət başçısı kimi deyil, bir şəxs kimi mövqeyidir. Amerika Birləşmiş Ştatlarının İran siyasəti buna gətirib çıxardı. İlk növbədə sanksiyalar. Bu yaramazlar adam daşıyan təyyarələrə qarşı sanksiya tətbiq etməyə haqqı yox idi. Bu da onların günahıdır. Onlar bu helikopterə xidmət göstərməyi qadağan ediblər. Bu dəqiqdir, deyə Lukaşenko vurğulayıb. Qeyd edək ki, daha əvvəl Amerika Birləşmiş Ştatları və İsrail helikopter qəzası ilə bağlı əlaqəli olmadıqlarını açıqlayıb. Bundan başqa, İranın axtarışlarda Ağ Evdən yardım istədiyi, lakin logistik problemlərə görə dəstəyin mümkün olmadığı bildirilib.